قیمتی هش یسب باش بیر باشا تردیم او باشا باختی دیدی اشکیده ایسار ادرم öperem daş yarasın baş keseni xar edər sındıra bilməz əcanib nücəbə tayfəsin sındırıbdi bu bala düşmən etdi atifəsin Titredip ağlı yazildin Gene korhav ifesin Edebiyyat-ı Arab Gipte eder bu edebe Edeb örgetti bu kız Hem Ecem'e hem Arab'a Bir günü duhtu Yezid Çeş Edebiyyat-ı Arab Hamız kömek edeyim bana Edebiyyat-ı Arab Gipte eder bu edebe Edeb örgetti bu kız Hem Ecem'e Hem Arab'a Gürcünü saldı Yezid'in kızı Biraniye yol Dedi ben şah kızıyam Halge babam haldiye kol Gördü bir kız kabağa çıktı dedi ba edeb ol Dedi kimdir gele viranede de pinhandı bu kız Dediler doktore sultane şehidandı bu kız Bak bak efife malada fitreti maderzalde Gördü məğlub, məğrur təcəmbüldü o kafərzadə Dedi ya Fatimə Rüqəyyə ya Zəhra dedi dur də ya usta Dedi ya Fatimə Qeyrətli peyəmbərzadə Əmməsi tez üsəranı çağırıb Düzdü səfə Yezidin qızı gəlib Rüqəyyə ilə Müzakir eləyə, müşacir eləyə, münazir eləyə, təşviq eləyəni kimdir? Zeynəb, əmməsi tez Hüsəranı çağırıb, düzdü səfə, dedi qorxma bala, məntiq oxunu vur hədəfə. O dedi, Yezid'in kızı dedi ha O dedi kim size Ustad-ı rahi Mektebdi Bu dedi Kerb-ı bela kahramani Yezid'in kızına mühkem cevap verin O dedi kim sana Ustad-ı rahi Mektebdi Bu dedi Kerb-ı bela kahramani O hanımı deysen uca boy hanımı bəli Dedi dinmür niyə Pisideyə çadır şəbdi Dedi davərdi o Həq sözlərə imza vuracaq Sən uşaqsan Hanım əmməm atamı sındıracaq
Buna yazıram zaman Tehran'da oruçlukta okurduk. Nedir orada okumuşam burada da diyeceğim. Dedi dimür niye? Piçi ideye çaldır şefti. Dede nene dilimiz deyirəm. Kulağı az kutarım keyf elə. Özüm bilirsən de necə təşviq ediyəsən. Dedi dimür niye? Piçi ideye çaldır şefti. Niye emmen heç danışmır? Dedi davverdi o. Hak sözlere imza vuracağım. Sen uşaqsan, hanım emmem dedemi yandıracağım. O dedi Fatih'e şah. O dedi sahibi şanem. Bu dedi Fatih'e şam. Elə bilin Rüqeyye bir tərəf dedi. O desem bil ki Rüqeyyenirəm. O. Bu desem Rüqeyye. O dedi sahibi şanem. Bu dedi Fatih'e şam. O dedi dohbe Yezid'im. Bu dedi bintün imam. Dedi gel Hacı Murtaza. Dedi gel menle gedak kesride ol navid-i kam. Rüqeyye kesri tarif elediler. Dedi haşa karışa derdi ya azade kızı. Dedi haşa karışa derdi ya azade kızı. Ben Hüseyin'in kızıyam. Sen tülek azade kızı.